Salam olsun izleyen herkese. Deməli sırada qalan tapşırığımız məntiq tapşırıqdır. Gördüyümüz kimi dairənin içərisində balaca bir dairə var və kənardakı dairə 4 bərabər hissəyə bölünübdür. Orada ədədlər var. Sual işarəsindən görürük ki, ortadakı ədədi tapmaq lazımdır. Deməli bunların hamısını cəmləyirik. 1 9 10 4 14 10 da bu 24. 24-ü 2-yə böləndə düşür 12. Bura baxsaq əgər 7 ilə 13 20, 12 ilə də 10 22, 22 ilə də 20 eləyir 42, 42-ni 2-yə böləndə düşür 21. Bu hesabla 6 ilə 4 10, 7 ilə 5-də 12 eləyəcək 22. 22-ni də 2-yə böləndə düşəcək 11. Deməli doğru cavabımız olacaq A variantı. Bu tapşırıqda isə deyilir ki, düzbucaqlının uzunluğu eninin 2 mislindən 2 santı artıqdır. Deməli bir düzbucaqlımız var. Deməli, bunun uzunluğu, əlimini çəkdim, vərəq tərpənir deyə, bu uzunluğu B-dir, elini də tutaq ki, A-dır. B ilə A arasındakı əlaqə necədir? Deyir, B, yəni uzunluq bərabərdir. Eninin 2 mislindən 2 vur A, plus 2, belədir. Perimetri isə 52-dir. İndi biz bilirik ki, perimetri nə deməkdir? 2 en, 2 uzunluq deməkdir. Deməli, yaza bilərik n, a, plus uzunluq, yəni 2a, plus 2, vurulsun 2, bərabərdir 52-yə. Onda baxırıq, a, bu da 2a, elə də 3a, plus 2, vurulsun 2, bərabərdir 52-yə. Bu elə bil ki, birinci vuruq, bu da ikinci vuruq, bu da hasil. Deməli, 3a. Plus 2 bərabərdir. 52-ni bölü 2-yə 5, 2-yə 2 dəfə, 12, 2-yə 6 dəfə. Buradan alırıq ki, 3A bərabərdir. 26-dan ikisini çıxırıq, qalır 24. Buradan alırıq A bərabərdir. 24 bölək 3, 8. Deməli, A 8-ə bərabərdir. A nədir? Bu düzbucaqlının eni idi. Bizdə nəyə soruşur düzbucaqlının uzunluğu? Uzunluq neçə idi bəs? 2 vurulsun, 8 plus 2. Yəni, 2 vuraq 8, 16, üstüdə 2 gələndə eləyəcək 18. Cavabımız olacaq C variantı. Deməli, burada da belə bir tapşırığımız var. A və B hər biri 6-dan kiçik müxtəlif rəqəmlər olarsa, A, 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 plus B, B, B bölünsün. A plus B neçəyə bərabərdir? A ilə B hər biri 6-dan kiçik olsun. A bərabər 5 olsun. B də bərabər 4 olsun, tutaq ki. Onda bu olacaq neçə? 555 üstə gələk. 444 bölünsün. 5 ilə 4-ün cəmi 9-a. Deməli, gördüyümüz kimi nə olur? 999 bölünsün 9. Olacaq neçə? 111. Başqa variant götürək. A tutaq ki, 3-dür. Olacaq 333. Üstə gələk, B də tutaq ki, 2-dir. Olacaq 222. Bunun rəqəmlərinin cəmi neçə olacaqdır? Daha doğrusu, mərtəbə sayı. Rəqəmlərinin mərtəbə sayının qiyməti 5 olacaqdır. Böldük 5-ə. Düşəcək neçə? Yenə də 111. Deməli, cavabımız olacaq B variantı. Burada isə gördüyümüz kimi, deməli, dairənin içində ulduz var. Ulduz üstə gələk kvadrat bərabərdir 21-ə. Dairəni çəkmədim. Sonra 3 bucaq üstə gələk həmin ulduzdan bərabərdir 12 olarsa kvadrat çıxılsın. 3 bucağı tapın. Deməli, kvadrat yuxarıdadır, bu da aşağıdadır. Əgər biz bunları çıxsaq, elə bil ki, ulduzdan ulduz çıxandan isə qalacaq 0. Burada isə nə qalacaq? Kvadrat çıxılsın 3 bucaq. Deməli, buradan yazıram kvadrat çıx 3 bucaq. Bərabərdir nəyə? 21 çıx 12-yə. Bu deyilir neçə? 9. Deməli, cavabımız olacaq A variantı. Deməli, bu tapşırığımız isə belədir. 2-nin 2 qatı 4, 6-nin 2 qatı 12, 3-nin 2 qatı 6. İndi baxaq, burada hansı ona uyğun gəlir? 7-nin 2 qatı 14, 6-nin 2 qatı 12, 11-nin 2 qatı 22. Deməli, doğru cavab olur C variantı. İndi baxaq, bu tapşırıqda nə deyir? K tər çayın axını ilə yarım saata 12 kilometr getdi.
axın ilə gedib. Deməli, V axın istiqamətində sürət neçədir? Yarım saata 12 gedirsə, 1 saata 12 vurulsun 2. 12 vur 2 bərabər 24 km gedir. Çayın axma sürəti 2-dir. V çay bərabər 2 olarsa, kater durğun suda 2 saata nə qədər yol gedir? Deməli, katerin durğun suda sürəti nəyə bərabərdir? Axın istiqamətindəki sürət 60 sürətdir. Nə qədər artıbdır? 2 qədər. Deməli, 24 minus 2 bərabər 22-dir. Bizdən də soruşur ki, 2 saata nə qədər gedər? 22 vurulsun 2, yəni 44 kilometr. Burada isə deyək ki, uşaqlar tükana getdilər. Süleymanla Sabir eyni sayda dəftər aldı. Süleyman, bir də Sabir. Bunların aldığı dəftərlərin sayı bərabərdir. Elmin ilə Sabir də eyni dəftər aldı. Elmin bərabərdir Sabirin aldığı dəftər. Deməli, Sabir həm də Süleymanın aldığı qədər alıbdır. İndi bizdən soruşur, Elmin ilə Sabir də eyni sayda dəftər aldı. Kim daha çox dəftər aldı? Üçü də bir-birinə bərabərdir. Eyni sayda dəftər alırlar. Cavab olur, D variantı. Burada isə deyir ki, 31 ədədinin sağına və soluna elə eyni rəqəm yazın ki, bu ədəd 9-a bölünsün. İndi baxaq, bu ədədin 9-a bölünməsi üçün neçə çatmır? 3 üstə gələk 1 bərabər 4-dür. Bu ədədin 9-a bölünməsi üçün 5 çatmır. Amma 5 2-yə bölünmür. Ona görə biz bura bu variantı hesablamayacaq. Daha neçə ola bilər? 18. 18-dən 4 çıxanda neçə qalır? 14. Və 14-ü də biz bölərik 2-yə, düşər 7. Deməli, bu ədədin həm soluna, həm də sağına 7 qoysaq, bu ədəd 9-a bölünür. Deməli, o 49 nömrəli tapşırığımız isə bu şəkildədir. 12, B, vurulsun, A, B. Burada alınır. Burada 4 var. Yox, burada 4 rəqəmlə də alınıb. 1, 2, 3, 4 rəqəmlə də alınıbdır. Altında burada 4 var. 1, 2, bir də burada belə bir ədəd alınıb. 4, 1, 2, bir də 3. İndi bu neçə? Bizdən soruşur ki, A ilə B-nin cəmini tapın. İndi baxaq görək, B neçə olmalıdır ki? Bax, B burada ədəd həmin ədəd aşağıya düşüb. Deməli, B-ni B-yə vuranda 4 alınır. B-ni 2 götürmək olmur. Çünki 2 götürəndə burada 3 rəqəmlə ədəd alınır. 4 rəqəmlə ədəd alınmır. Onda B bərabər 8-dir. Çünki bura 8 yazanda 8 dəfə 8-in 64. 4 yazaq 6 yadda. 8 dəfə 2-in 16, 6 yadda 22. 2 yazaq 2 yadda. 8 dəfə 1-in 8, 2 də yadda 10. Deməli, B həqiqətən 8-dir. İndi A neçədir ki, 8-ə vuranda axırı 4 alınıbdır. Onda A da bərabər 3-dür. Deməli, bizdən də nəyi soruşur? A ilə B-nin cəmini tapmaq. Bu da eləyir 11. Doğru cavabımız olur. A variantı. Deməli, bu isə məntiq kimidir. 1 bölək 1, 1. 4 bölək 2, 2. 1 alındı, 2 alındı. 21 bölək 7, 3. 24 bölək 6, 4. Deməli, burada cavab 5 olmalıdır. 30-u neçəyə bölsək 5 alınar? 6-ya. Deməli, doğru cavabımız olur. B variantı.